Salam dəyərli dostlar. Statistika imtahan test sualları ilə bağlı növbəti cədvəlin nümunəsini izah edəcəm. Deməli, burada müxtəlif ölkələr və bu ölkələrin müəyyən illər üzrə idxal və ixrac göstəriciləri verilib. Bu cədvəldə bir neçə sual soruşula bilər sizdən, yəni fərqli-fərqli olaraq ayrı-ayrı testlərdə. Bəzisində idxal üzrə əsas qaydada dinamika nisbi kəmiyyəti, başqa birisində itqal üzrə silsləvi qaydada dinamika nisbi kəmiyyəti, xarici ticarət dövrüyəsindəki xüsusi çəkisi və bir də koordinasiya nisbi kəmiyyətləri tipli suallar sizdən soruşula bilər. Hər bir sinayt bir nümunə izah edək. İlk öncə fikir verəcək nəyə? Adı çəkilən ölkə və ölkə üzrə müəyyən ilin göstəricisidir. Yəni məsələn bu testdə Azərbaycan da 2018-ci il üçün idxal. Yəni hələ ki 1-ci bura qədər olan hissəyə baxaq və onu cədvəldən təyin edək. Azərbaycan 2018-ci il üzrə idxal göstəricisi 9-a bərabərdir. Silsiləvi qaydada dinamika nisbi kəmiyyəti tapılması zamanı biz bunu əvvəlki videolardan da dedik. Silsiləvi qaydada değiləndə e, soruşulan ildən 1 il əvvəlkinə bölünür. Amma əgər əsas qaydada soruşulsa idi, biz onu cədvəl üzrə ən birinci il harda başlayırsa, həmin ilin göstəricisinə böləcəydik. Və burada dediyimiz kimi silsiləvi qaydada değildiyinə görə 9-u bölməliyəm 8,6-ya. Bu da bizə təxmin olaraq 1,3 verəcək. Əgər değilsəydi ki, əsas qaydada dinamikan nisbəti qaymiyyətini tapın. Bu zaman 9-u 8,2-yə böləcədik. Başqa bir test nümunəsində bizdən soruşulur ki, ixracın xarici ticarət dövrüyəsindəki xüsusi çəkisini tapın. Yenə də biz öncə ə ölkə ölkə üzrə il və idxal və ya ixrac hansı soruşulursa o göstəriciyə baxarıq. Gürcüstan 2018-ci il üzrə ixracı. İxrac Gürcüstan 2018-ci il üzrə ixracı 2.7-yə bərabərdir. Və xarici ticarət dövrüyəsindəki xüsusi çəkisi soruşulanda bu o deməkdir ki, Gürcüstan 2018-ci ildə həm ə, məhsul idxal etmiş, həm də ixrac etmişdir. Və burada biz ixracın göstəricisini təyin etməliyik. Ona görə də 2.7, yəni ixrac göstəricisi idxal və ixracın cəminə bölünməlidir. 2.7-yə bölünməlidir. Yəni 2.7 toplamda bölünəcək. 10.6-ya. Bu da bizə təxminən 0.3 verə bilər. Əgər burada soruşulsaydı ki, idxalın xarici ticarət dövrəsinin xüsusi çəkisini tapın. Bu zaman biz idxalın göstəricisini, yəni 7.9-u 7.9 və e, 2.7-nin cəminə bölərdik. Yəni ümumi cəmi dövrəyə bölərdik.